Qızın yaşı ilə bağlı sual paylaşmışdım. Cavabını verməyə çalışıq. İzah etməyə çalışacağam sizə. Demə qız indiki zamanda sual verildikdə biz həmişə indiki zamanda yaşayırıq. E, qızdır, atası və anası. Orda sualda deyir ki, qız e, doğulmamışdan bir il əvvəl. Bu qırmızı xətt olsun bizim həyat yolumuz. E, Vaxt da da axır bir istiqamətdə biz doğulmamışdı. Nə vaxt? Geri qaydırırıq. Qaydırıq əvvələ 1 il. Qız doğulmamışdan, bax qız burada. Hələlik qızın doğum tarixi burada olsun. Ondan da 1 il əvvəl atası var idi, bir də anası var idi. Hə? Atası, anası. Buların yaşları cəmi 50 idi. Harda? Qız doğulmamışdan 1 il əvvəldə. Sonra qız gəlir dünyaya. Bunlar olurlar yenə neçə nəfər? Üç nəfər olurlar. Qızı, atası və anası. E, bubi doğulmamışdan bir il əvvəl ki, bunların yaşları 50 idi, ha. Sonra 1 il yaşdaşdılar da bunlar, 1 il də yaşları artdı. Atanın da yaşı 1 il atdı, ananın da yaşı 1 il artdı. Bəs burada yaşlarıcəmi nə şey olacaq? 52 olacaq. Bir atada, bir ana da artdı da. Sonra qız gəldi dünyaya və bunlar başladılar. 3 nəfər yaşamağı. Bunlar başladı 3 nəfər yaşamağı. Ta indiki vaxta qədər 3 nəfər yaşadılar və deyir ki, 2 il sonra da, yəni 2 ildən sonra, yəni 2 il də yaşasalar, yaşları cəmi 100 olacaq. İndi qızın neçə yaşı var? Yəni bunlar 3 nəfər 2 il də yaşasalar, yaşları cəmi 100 olarsa, bunların üçünün də yaşları cəmini deyir ha, üçünün də 3-ün də yaşlanacaq. Ata-ana və qızın yaşları cəmi 100 olarsa. İndi qızın neçə yaşı var? Biz bu 2 ilə 2 e, illik qaydaq geri. Yəni yaşları çıxaq. Hər il insan ne, neçə il yaşlaşır? 1 yaş artırdı hər insanda. Bunlar üç nəfər idilərsə, 1 e, ildən sonra 3 yaş artacaq. 2-ci ildə 3 yaş artacaq. 2 ildə 6 yaş artacaq. Bu 2 ili qaydaq geri. 100-dən 6 çıxaq neçə eləyir? 94. Hə, 94 eləyir də, 94. Yəni bunlar 3 nəfər yaşadılar ta indiki vaxta qədər yaşları cəmi 94 oldu. 94-dən də çıxırıq neçəni? 52-ni. Qızın yaşını tapmaq üçün də 94-dən də 52-ni çıxırıq. Neçə eləyir? 42. Yəni bunlar 3 nəfər bu müddətdə, bax bu zamanda, bu vaxtda yaşları cəmi 42 olub. Baş hərəsə neçə il düşür burada? Hərəsə neçə ay düşür? 42-ni bölürük 3-ə eləyir 14. Deməli bu müddət 14 il olub. Bu da hansı müddətdir? Qız doğulandan ta indiyənə qədər. Deməli qızın 14 yaşı var.